Azərbaycan öz tarixinin ən böyük yarışı ərəfəsindədir və bu yarış öncəsi nəhəng hazırlıqlar gedir. Çünki təcrübədə ilk olacaq Avropa çempionatının, futbol üzrə Avropa çempionatının Azərbaycanda təşkili. Təcrübədə ilk olmasına baxmayaraq, buna qədərki yarışlarda artıq müəyyən təcrübə toplanmışdı və o təcrübə burada tətbiq olunaraq hazırlıqlara yekun vurulmaq üzrədir. Konkret olaraq hansı işlər görülüb sualına yarışın Avropa çempionatının Əməliyyat qrupunun koordinatoru Kamran Vəliyevlə söhbətdə biləcəm. Kamran, xoş gəlmişik, stadiona gəlmişik, bu dəfə studiya şəraiti deyil. Bura mənə gəlir ki, bu söhbət üçün daha uyğun yerdir. Hansı işlər görülüb, bir ümumi danışaq, daha sonra detalların müzakirəsinə keçək. Çox sağ olun, vaxt ayırdığınız üçün, dəvət elədiyiniz üçün. Bildiyiniz kimi, Avropa çempionatı turnirin 60-cı il dönümünə həsr olunub və bu səbəbdən Avropanın müxtəlif şəhərlərində keçirilir. Və hal-hazırda turnir bir neçə gündən sonra Avropanın 11 şəhərində start götürəcək və sevindirici haldır ki, Bakı bu ev sahibi şəhərlərdən biridir. Hazırlıqlara artıq 3-4 il bundan əvvəl başlanılmışdı. Nə zaman ki biz bildik, Bakı artıq ev sahibi şəhərdir, hazırlıq işləri başlanıldı. Məlum pandemiya səbəbindən ötən il baş tutmalı olan turnir bir il sonraya təxirə salındı. Bununla bağlı UEFA İcraiyyə Komitəsinin müvafiq qərarı oldu 17 mart 2020-ci il tarixində və ondan sonra bir il müddətində yeni hazırlıq mərhələsi başladı. Bu mərhələ əvvəlki mərhələdən nisbətən fərqli idi, çünki artıq yeni şərtlər var idi və biz və o cümlədən digər ev sahibi şəhərlər bu yeni şərtlərə uyğunlaşmaq məcburiyyətində idi. Bu mərhələni UEFA, Yerli Təşkilat Komitəsi, dövlət qurumları, o cümlədən AFFA və əməliyyat qrupu ilə birlikdə çalışaraq öhdəsindən gəldik və bütün hazırlıqları demək olar ki, yekunlaşdırırıq. Hal-hazırda müxtəlif sahələrdə tamamlama işləri həyata keçirilir və düşünürəm ki, 12 iyun tarixində Bakı şəhərində keçiriləcək Avropa çempionatının ilk oyununa stadionumuz, şəhərimiz tam olaraq hazır olacaq. Yer gəlmişkən, bu pandemiya ilə, belə deyək, pandemiyalı çempionat və pandemiyasız çempionatı düşünəndə düzdür, istənilən halda təcrübə ilkdir. Amma yenə hansı çətinliklər meydana çıxdı, hansı bariyerləri aşmalı olduq məhz pandemiyaya görə? İlkin olaraq müxtəlif hədəf qrupları mövcuddur. Bunlar komandalardır, azarkeşlərdir, qonaqlardır, media nümayəndələridir. Sözsüz ki, ilk sual həmin hədəf qruplarının təhlükəsizliyi, sağlamlığının təhlükəsizliyi amili oldu və bunun üzərindən müxtəlif ssenariyalar hazırlandı. Və bu ssenariyalarda stadionun tutumu müxtəlif idi, ölkəyə xarici ölkə vətəndaşlarının gəlib-gəlməməsi amilləri var idi və bir il müddətində bu sahə üzrə müxtəlif işçi qrupları ilə işləməli olduq və ən əsas sıxıntı pandemiya səbəbindən ümumi vəziyyətin dəyişkənliyi idi. Çünki bu kimi tədbirlərin planlanması üçün 6-7 ay vaxt azlıq təşkil edir. Hal-hazırda isə biz bir ay sonra nə baş verəcəyini təxmin edə bilmirdik pandemiya səbəbindən. Ən böyük sıxıntı deyərdim ki, bu amil idi ki, planlamada daha uzun müddətli plan qurmaqda çətinlik var idi pandemiyanın dəyişkənliyi səbəbindən. Hal-hazırda artıq komandalar da gəlməkdədir, gəlirlər paytaxtımıza. Yerləşmələri baxımından, məşqləri baxımından hər hansı bir sıxıntı yoxdur ki, yəni plana uyğun gedirmişlər. Hər şey plana uyğun gedir. Dövlətimiz tərəfindən götürülən bütün öhdəliklər UEFA qarşısında artıq icra olunub. Xarici ölkə vətəndaşlarının, azarkeşlərin ölkəyə gəlməsi üçün lazımi şərait yaradılıb. Quraşdırma işləri stadionda və şəhərimizdə hal-hazırda gedir, tamamlama mərhələsindədir. O cümlədən UEFA-dan, UEFA-nın tərəfdaşlarından işçi heyətləri artıq ərazidədirlər, işləyirlər və işlər tam olaraq plana uyğun həyata keçirilir. Yəni 90 dəqiqəlik oyun üçün əslində 90 gün, bəlkə də daha artıq vaxt tələb olunur ki, intensiv iş aparılsın. Düzdür, bu stadion mötəbər yarışlara ev sahibi edib, yəni tam dolduğu vaxtda olub, halbuki bu dəfə azarkeş sahib pandemiya səbəbindən yarı-bayarı azdır, bu da məlum məsələdir. Orta statistik oyunlardan hazırlıq baxımından bu nə ilə fərqlənir? Əsas fərq pandemiya ilə bağlıdır, çünki müəyyən tələblər var, müəyyən hansı ki qaydalar tədbiq olunur ki, gələn şəxslərin, insanların sağlamlığının təhlükəsizliyini təmin edək. Ən böyük amil fərq budur. Ümumilikdə isə müxtəlif hissələrdə, müxtəlif parametrlərdə daha təkmil yanaşma mövcuddur. İşin maştabı daha genişdir. Bu həm
media əməliyyatlarında var, həm stadion əməliyyatlarında var, həm infrastrukturda var, gələn şəxslərin sayında var. Hər istiqamətdə işin həcmi daha geniş və böyükdür. Mən məsələn dezinfeksiya edici vasitələr gördüm stadion müxtəlif ərazilərində. İndi insanlar bura gələndə artıq sosial məsafə işin əsas tərəflərindən biri olacaq. Elə jurnalistlərin qeydiyyatında da o məsələ önəmli götürüldü və qeydiyyat məsələsi də pandemiyaya görə dəyişdi. Yəni bu kimi amillər yəqin ki daha çox hazırlıq üçün daha böyük enerji tələb edir. Bəli, elədir, lakin artıq mövcud reallıqlarla uyğunlaşmalıyıq. Bu səbəbdən də bu işləri görməkdə biz səhiyyə orqanları ilə və digər qurumlarla da əməkdaşlıq edirdik və belə deyək, hal-hazırda müəyyən qaydalar tətbiq olunur pandemiya ilə bağlı olaraq. İlkin olaraq stadionun tutumu 50% olaraq müəyyənləşdirilib və azarkeşlər bir oturacaqlıq ara məsafəsi saxlamaqla əyləşəcəklər stadionda. O cümlədən stadionun girişində temperatur yoxlanışı həyata keçiriləcək, qapalı məkanlarda maska taxmaq ehtiyacı yaranacaq. Açıq məkanlarda bu mütləq tələb olunmur. İnsanların öz seçiminə buraxılır. Stadiona girərkən sözsüz ki sosial məsafə vacibdir. Həm stadiona girməmişdən öncə, həm stadion daxilində bu çox vacib amildir. Temperatur yoxlaması zamanı əgər hər hansısa bir şəxsdə temperatur aşkarlanarsa, o zaman yerində dərhal həmin şəxsi gözləmə otağına yönləndirəcəyi, yay mövsüm olmağını nəzərə alınaraq təkrar yoxlama həyata keçiriləcək və əgər yenidən temperatur yüksək olduğu aşkarlanarsa, bu halda həmin şəxsdən yerindəcə ekspres COVID test götürüləcək və cavab negativ olduğu halda həmin şəxs də stadiona daxil ola biləcək. Ümumilikdə stadiona daxil olmaq üçün heç bir test cavabı tələb olunmur. Yalnız temperatur yoxlanışı keçdikdən sonra azarkeşlər stadiona daxil ola biləcəklər. Yəni hərarət olarsa yoxlanılacaq. Əks halda yoxlamağa əlavə yoxlanışa ehtiyac olmayacaq. Belə deyək, azarkeşlər stadionun girişində yoxlanılacaq. Əgər hərarət olarsa təkrar yoxlanış həyata keçiriləcək. Bilet satışı məsələsində biz bir çox yarışlarda görmüşük ki, bizdə bilet qismən daha ucuzdur. Burada qiyməti kim müəyyənləşdirir və bu qiymət ayrı-ayrı ölkələrə görə dəyişirmi, yoxsa aşağı-yuxarı eynidir? Avropa çempionatında bilet satışı tam olaraq UEFA tərəfindən həyata keçirilir. Bu hüquqlar onlardadır. Yalnız Bakı şəhərində deyil, Avropanın bütün şəhərlərində, ev sahibi şəhərlərində bu formada tənzimlənir və qiymətlər də UEFA tərəfindən müəyyənləşdirilib. Qiymət müəyyənləşdirilərkən sözsüz ki, həmin ev sahibi şəhərlərlə bağlı iqtisadi amillər də nəzərə alınır və Bakı üçün də bu amil nəzərə alınıb. Digər şəhərlərdən Buxarestdir. Misal çəkə bilərəm. Bizdə qiymətlər digər Avropa şəhərlərində olan qiymətlərlə müqayisədə nisbətən aşağıdır. Amma sözsüz ki, Avropanın ən böyük belə deyək, futbol turniri olduğundan qiymətlər digər oyunlarla müqayisədə nisbətən yüksəkdir. Lakin digər ev sahibi şəhərlərlə müqayisədə nisbətən aşağıdır. Bu ona rəvaz verirmi ki, turist axını və turist marağı çox olsun? Ümumiyyətlə, düzdür, Avropa çempionatı mövzu Avropa çempionatı olanda əlbəttə ki, hər kəs öz azarkeş etdiyi ölkəyə yaxud öz ölkəsini dəstəkləmək üçün gedir hara olsa. Amma yenə də belə deyək, turist axını varmı bilet alanlar arasında nə qədər çoxluq təşkil edir? Düşünürəm ki, qiymət amili bilet satışına o qədər də çox təsir eləmir xarici ölkədən gəlmək istəyən azarkeşlər üçün. Nəyə görə? Çünki Avropada futbol oyunlarına biletlər qiymətləri təxmini bu civardadır. Ona görə bu düşünürəm ki, xarici ölkə vətəndaşları üçün ölkəyə gəlməkdə maneə törətmir. Sadəcə bir misal çəkə bilərəm ki, pandemiyadan öncə bilet satışının böyük bir hissəsində maraq sırf xarici ölkə vətəndaşları tərəfindən var idi. Lakin məcbur pandemiya ilə bağlı olaraq UEFA tərəfindən biletlərin geri qaytarılması imkanları yaradıldı azarkeşlərə və bəzi azarkeşlər bunlardan istifadə etdilər. Lakin hələ də ölkəmizə gəlmək istəyən xarici ölkə vətəndaşlarının, turistlərin sayı kifayət qədərdir. Onların yerləşməsi, kommunikasiya məsələləri də yəqin ki, artıq düşünülüb. Nəzərə alsaq ki, pandemiya səbəbindən yenə də turist ölkədə bu dəqiqə çox deyil, yəni daha çox olduğu vaxtlar olmuşdu. O zaman düşünürəm, onların yerləşməsi problem olmamalıdır. Kommunikasiya ilə bağlı öncədən bildirim ki, UEFA tərəfindən xüsusi applikasiya tətbiq olunur, mobil applikasiya. Orada azarkeşlərlə birbaşa müəyyən məlumatlar paylaşılır və onlara zərur olan paylaşımlar edilir. O cümlədən oyun zamanı belə hər hansısa bir azarkeşə müəyyən məlumatın ötürülməsinə ehtiyac olarsa, mərkəzləşdirilmiş qaydada bu məlumatı onlara ötürmək imkanı olacaq. Həmçinin maarifləndirici video çarxlar AFFA tərəfindən, əməliyyat qrupu tərəfindən hazırlanıb və
müxtəlif kanallarda həmin video şaxlara rast gələ bilərsiniz. O cümlədən şəhərimizdə yaxın günlərdə informasiya məntəqələri fəaliyyətə başlayacaq. Orada müxtəlif broşurlar, liftletlər paylanılaraq azərkeşlərə lazım olan məlumatlar ötürüləcək. Vacib bir məsələ nəyi nəzərə çatdırmaq istəyirdim? Yəni biz müxtəlif yarışlardan müxtəlif təcrübə qazanmışıq, müxtəlif faydalar əldə etmişik. Həm maddi, həm də təcrübə baxımından. Bu yarış bizə nə verəcək? Bəli, müxtəlif illərdə müxtəlif beynəlxalq tədbirlər keçirilib və həmin tədbirlərdə yerli belə deyə, kadrlar kifayət qədər təcrübə qazanıblar. İlk olaraq onu vurğulayım ki, yerli kadrlar yalnız cəlb olunub əməliyyat qrupuna və yalnız yerlilərdən ibarət işçi qrupu formalaşdırılıb və bütün təşkilat işlərindən əməliyyat qrupunda həmin şəxslər belə deyir, məşğul olur. Bu amildən bu istiqamətdə inkişafın davamı gələcək. Çünki qarşıdan digər müxtəlif beynəlxalq tədbirlər təşkil olunur müxtəlif ölkələrdə və kifayət qədər çox maraq var həmin təşkilatçılar tərəfindən azərbaycanlı gənclərin hansı ki, kifayət qədər vacib turnirdə təcrübə qazandıqdan sonra həmin yarışlara cəlb olunması bu baxımdan çox önəmli rolu var. O cümlədən tanıtım baxımından çox vacib əhəmiyyəti var. Həmçinin futbolun təbliğatı baxımından, futbola marağın artırılması baxımından çox önəmli rol oynayır. Bu həm də bir ilk olacaq, yəni Avropa Çempionatının bu qədər sayda ölkədə keçirilməsi. Əvvəlcə UEFA-nın bu layihəsini dəstəkləyən var idi, dəstəkləməyən var idi, bir mənalı qarşılanmırdı. Zamanla artıq görəcək nə qədər effektiv olduğunu. Düzdür, bu Azərbaycana aid bir məsələ deyil təkcə, amma azərkeşlərin hər oyunu izləməsi sanki biraz çətinləşdi, yəni bir-iki ölkədə olmayanda. Düzdür, bütün ölkələr cəlb olundu prosesə, amma sanki bir azərkeşin bir neçə maçı izləməsi biraz çətinləşdi. Belə deyək, əslinə qalanda müəyyən komandalar oyunların çoxunu bir şəhərdə keçirir. Məsələn, Türkiyə Milli Yığma Komandası qrup oyunlarının, 3 qrup oyunun ikisini Bakı şəhərində keçirəcək və bu səbəbdən böyük bir çox da dəyişiklik olmayacaq. Lakin ümumi olaraq məsafə amili sözsüz ki, burada özünü göstərir. Lakin digər tərəfdən bütün Avropada festival apavasının yaradılması, turnirin 60-cı il dövümünün şərəfinə futbol bayramının Avropanın 1-2 ölkəsinə deyil, bütün müxtəlif istiqamətlərdə, bütün qitəyə yayılması baxımından düşünürəm ki, çox uğurlu layihədir. Digər bir tərəfdən Türkiyəni doğma evində oynayırmış kimi daha şanslı hesab eləyirlər. Düzdür, bu təşkilat işlərə aid deyil bu məsələ, amma həqiqətən belə hesab eləmək olarmı yəni? Düşünürəm ki, bəli, çünki bilet satışının gedişatından da görünür ki, Türkiyənin oyunlarına maraq həddindən artıq çoxdur. Azərkeşlər, yerlilər xüsusi maraq göstərirlər və sözsüz ki, qardaş ölkəni dəstəkləyəcəkləri baxımından hesab eləmək olar ki, Türkiyə Milli Yığma Komandası öz evində oynayacaq. Bilet istəyənlər hələ də ala bilərmi, yoxsa artıq gecikiblər? Həm onlayn qaydada, həm də şəhərimizdə müxtəlif məntəqələrdə bilet satışı davam edir. itickets.az saytı vasitəsilə həm onlayn şəkildə bilet ala bilərlər, həm də həmin bilet satışı məntəqələrinə bağlı məlumat əldə edə bilərlər. Uğurlar arzu edirəm. İnşallah Azərbaycan bu təşkilati sınaqdan da uzaq çıxacaq və hətta növbəti illərdə özü bu yarışın iştirakçısına çevriləcək. Ölkəmizdə də olsa, Avropanın hansı ölkəsində olsa fərq etməz. Amma yəqin ki, iştirakın özü də təşkilatçılıqdan keçir. Yaxşı təşkil edilmiş isə niyə də iştirak etməyək? Bəli, elədir. Düşünürük ki, həm ölkəmiz üçün, həm də regionumuz üçün uğurlu bir layihə olacaq. Bir daha dəvət etdiyiniz üçün təşəkkür edirəm. Belə Avropa Çempionatı ərəfəsində məhz bu arenada, məhz bu futbol arenasında çox böyük oyunlar keçiriləcək. Bitə miqyaslı yarışın 4 oyunu Azərbaycanda, Bakıda baş tutacaq və stadionun yarısı təbii ki, pandemiya səbəbindən dolacaq. Canlı da izləyənlər olacaq aramızda bu oyunları televiziya qarşısından da, amma Azərbaycan istənilən halda bu sınaqdan və bu yarışdan uğurlu çıxdı. Bu yarışı qazanmaqla, yəni ev sahibliyini qazanmaqla və göründüyü kimi təşkilatçılıqla stadion tam rebranding olunub və Avropa Çempionatına uyğun hazır vəziyyətə gətirilib. İştirak da önəmlidir, amma iştirakdan əvvəl dediyim kimi təşkilatçılıq məsələsi ciddi məsələdir ki, bu yöndə də çox böyük nəhəng bir addım atdıq. Reala izləməyə davam edin.